Gündüz yılda. Sizler de eşittiniz top, fenç sesini. Sizin de sinenizi mermi delir mi? Ben de eşitirim tankların, topların sesi. Kayaları titredi. Görürsen ne olur? 30 yıl sonra ilk defa geçiyor. Bu kadar dehşetli patlayışlar eşitirim. Hele yolların yarattığı her zaman demir. Tanrı Azerbaycan askerini korusun, kollarına akiz versin. Ümitsiz olmayın. Müdafəmdən boylandım. Nə görsəm yaxşıdır? Nə? Azərbaycan ordusu tozu dumana qatır. Ermənilər silahlarını səngərdə qoyub qaçır. Bizimkilər də şirə aslana dönür. Onlara divan tutur. Desənə 30 il əvvəl evlərindən qovulan körpələr indi tanq üstündə hesab sormağa gəlir. Bizim əskərlər xoş gəliblər, səfa gətiriblər. Biz doğuların həsrətindəyik. Varan da yox, Füzuli. 17 oktyabr 2020-ci ildə Füzuli şəhəri işğaldan azad olunmuşdur. Var olsun ordumuz. Sansar yox, Qubadlı. 25 oktyabr 2020-ci ildə Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Allah ordumuzu qorusun. Bizim Koskova yox, Zəncirlər 20 oktyabr 2020-ci ildə Zəncirlər şəhəri işğaldan azad olunmuşdur. Yaşasın dövlət. Kalbazar yok Kalbazar. 25 noyabr 2020'nin de Kalbazar şehri şıvaldan azad olmuştur. Halkımız azim her zaman var olsun. Var olur kızlar. Zafan yok Cebrail. 4 oktyabr 2020'nci ilde Cebrail şehri şıvaldan azad olmuştur. Ben halkımla ordumla fəxr edirəm. Aknayo Ağdam 20 noyabr 2020'nci ilde Ağdam şehri şıvaldan azad olunur. Yaşasın Azərbaycan halkı. Şuşu yok Şuşa. 8 noyabr 2020-ci ildə Şuşa şəhəri işğaldan azad olunmuşdur. Allah dövlətimizə hər zaman zəfər qazanmağı nəsib etsin! Qarabağ Azərbaycandır! Yeah.
Şehre işgaldan azat edilmiş. Kimin cicirmizi Noyabur cicirmizde Altan Noyabur cicirmizde Dekabur birinde Vatan azat edilmiştir. Bugün Azerbaycan halkı hansı seviyede hansı seviyede Ağlı başkomandana sahip oğlu aşağı gördü. Biz şanlı ordumuzun şadenin heyranıyım. Değişen her eskerin kesaretin heyranıyım. Ali başkomandanın siyasetinin heyranıyım. Düşmanı yalnızsa saç başı Azerbaycan. Yaşa Azerbaycan. Allah ben ol. Kesme de ola bura. İki devlet bir millet istihbarat sorgusu yok. Nasıl bir devletinse bizim kimi ordusu yok. Neyse devlet yıkılıp keseyene korkusu yok. Küreğin söküyümdü kardeşe Azerbaycan. Yaşa Azerbaycan. Dilimizde bir şuar var yaşa. Çirleşçi kimsen akı ayırmeni. Seni savdayım öte dağdan. Yaşa Azerbaycan. Yaşa Azerbaycan. Dilimizde bir şuar var. Yaşa Azerbaycan. Yaşa Azerbaycan. Seni dünya tanıdı bir başa Azerbaycan. Yaşa Azerbaycan. Dilimizde bir şuar var. Yaşa Azerbaycan. Yaşa Azerbaycan. Seni dünya tanıdı bir başa. İnşallah bundan sonra həmişə vətənimizdə istənilən şəraitdə yaşaya bilərik azad. İnşallah Allah rəhmət eləsin. Cəmi şəhidlərimizə rəhmət eləsin.